Bugün onun mətbəxi bambaşqa olacaq. Soruşurlar haralısın? Bir hələ evlənməmişəm. Dedim qız səni bəyənmədi. Yox. Maraqlı suallar və bol-bol hədiyyələrin tək ünvanı Nuş olsun da. Yalnız buna baxmaq lazımdır. Qaçırmayın. Öyrəndim. Birazdan Nuş olsun da. Hə, bu dəfə sən başla. Mən hər zaman başlamağa hazıram. Əsas odur ki, ürəyində istək olsun. Başlayanda da gərək uğurlu addım atasan. Hər başlanğıcda yeniliklər var və o yeniliklərə də ürəklə addım atmaq lazımdır. Qorxmadan, çəkinmədən. Alınacaqsa, alınacaq. Alınmayacaqsa heç narahat olmağa dəyməz. Alınmayacaq deyə bir şey yoxdur. Yəni insan əgər bir şeyə həqiqətən də ürəklə addım atırsa və həqiqətən istəyirsə mütləq alınır. Ümumiyyətlə insan əlində alınmayacaq bir şey yoxdur. Bəli, insan elə bir xarüqələr yarada bilər ki, yaradılmışların ən alisidir. Və elə bir xarüqələr yarada bilər ki, hər bir şey eləyə bilər, sadəcə olaraq istəməlidir. Amma bir iş də var ki, deməli deyir canlılardan ağaclara inanmaq olur. Çünki alma ağacı 100 il qala armud verə bilməz. Hələ alma verəcək də o. Söhbətə baxır, alma ağacı armud verə bilməz. Heyvanları da inanmaq olar. Məsəl üçün, aslan heç vaxtı meymunluq eləyə bilməz, meymun da heç vaxt aslanlıq eləyə bilməz. Aslan meymunluq eləyə bilərmi? Eləyə bilər, niyə də olmur? Eləyə bilməz. Günümüzdə elə aslanlar var ki, meymuna bənzəyirlər. Aslan heç vaxt meymunluq eləyə bilməz. Ona görə də bax, o barədə arxayın ol. Yeganə canlı deyil insandır ki, ona inanmaq olmur. O aslanlıq da eləyə bilər, meymunluq da eləyə bilər. Bəli, odur ki, hər zaman addığın addımlarda diqqətli olmalısan. Elə bişirdiyin yeməklərdə də diqqətli olmalısan. Çünki sənin bişirəcəyin yemək, onu yeyəcək adama necə lazımsa təsir edir. Əgər sən onu yüksək əhval ruhiyyə ilə hazırlamışsansa, onu yeyən adamın da əhval ruhiyyəsi yüksək olur. Bir də gərək masanı gözəl qurasan da ki, gəlib oturub masada həzz alsın, sonra başlasın yemək. Yoxsa masanı elə belə hazırladın, heç ona baxanda yeməyə də iştahı qaçacaq. Bilirsən, bax, mən keçirəm yavaş-yavaş Salamlaşdın bəyəm, hara getdin? Mən salamlaşmışdım, onu verilişdən qabaq demişdim. Yaxşı, o zaman birlikdə. Bütün bunlardan danışan Teleməkənin ən keyfiyyətli. Ən baxımlı. Ən ləziz. Ən dadlı. Ən duzlu. Və ən peşəkar mətbəx verilişi olan Nuş olsun artıq efirdədir. Gününüz uğurlu olsun. Hər vaxtınız xeyirli olsun. Dihı. Dihı, getdi indi mətbəxə. Gəl. Mətbəxdə bugün bizi nələr və kim gözləyir? Bilirsən, Səma, bax, bir qonağımız var bugün və o qonağımız söz verib ki, qəşən orada çay dəmləyəcək, hər iki çay hazırdır. Hər vaxtınız xeyir. Necəsiz Kənanə xanım? Sağ olun. Maraqlı adı ilə yenə Kənanə xanım bizim qonağımızı yaxşı çay dəmləyəcək istəyirsiniz. Gözlə deyir, qoy şirniyyatlar hazır olsun, sonra özdə iftara kimi hələ görə nə qədər vaxt var. Deyir ki, çay da məndən, şirniyyat da məndən. Bircə qalır onların dadına baxıb, yemək sizdən. Bunu kim istəməz ki? Kənanə xoş gördük, xoş gəlmirsən. Bax, biz təşəkkür edirik təklifi qəbul edib gəldiyin üçün və bugünə bizi hansı şirniyyatlarla daha da sevindirəcəksən? İki desert hazırlayacağım. Biri ananaslı muz. Tərkibinə gedir gördüyünüz kimi. Kəsmik, yaxsız kəsmik, pəhriz kəsmik olsa daha yaxşı olar. Və pudra şəkər, ananas, dekor üçün meyvələrdən istifadə edəcəm, zövqə görə istifadə edəmək olar və dekor üçün belə yarpaqlardan, ananasın yarpaqları, brown sugar-dən istifadə edəcəm, gelatin, bəli, qəhvə şəkərdən, pendirdən bir də. Mənə ilə gəlir ki, Kənanə öz sirlərini bölüşməyi sevmir. Mənə də ilə gəlir. Bilmir, hə? Bax, gördün, ikimiz elə başa düşdük. Mənə də elə gəlir. Çünki, bax, dedi, pendir mi, nə bilir, bəlkə motal pendiri nə deyir? Xeyr, motal pendiri deyil. Pendir kremdə əslində o. Ad çəkmin pendir krem. Maskarponidə. Bəli, maskarponidə istifadə oluna bilər. Yaxşı, indi qədərlərini Kənanə əl vurma, bir yerdə başlayaq ki, qoy da oradan da göstər ki, insanlara həqiqətən mən öyrətmək üçün gəlmişəm.
O tərəfə keçək görəyə bu şefi qardaş bugün nə edir? Gəl, gəl, gəl. Mənim ki, sənə bir dənə sürprizim var. Mənə? Mənə, sən mənə deyək. Hə, mənim sənə sürprizim var, bəli. Nə sürpriz? Sizin nədir, mətbəxə yenə dəvət edəcəksən mənə, dedi, o nədir ki? Bəli, o İnan ki, qorxa-qorxa gəlmişəm, görürsən nə olacaq, nə baş verəcək. İndi görəcəksən, bax, bütün sürprizləri görəcəksən, amma bax, bu qədər cəmadın qabağında sadəcə söz verirsən ki, heç bir incimə yoxdur. Hər halda başından su töküləsi deyil ki. Yəni, onda tökülsən, su tökülsən, inciyərsən. İncimərəmə, cavabını verərəm. Neynə, çayla? Bax, sən o vaxtı mənim üstümə mayonez dağıtmışsan. Sonra nələr olub mənim? Üstümə mayonez dağılmayıb da, yaxşı da. Üstümə şirə dağıtmışsan. Yox be. Sonra üstümə yağ dağıtmışsan. Yox be, üstümə yağ dağıdan sənsən, sən mənim üstümə yağ dağıtmışsan, heç dəxilidir. Oynan, mən sənin üstünə bax, mayonez dağıtmışam üzərifə. Mayonez yox, tamat. Tamat dağılmalıydı, dağıla bilmədi. Ay, sağ ol, qoymadın axı. Dağılmalıydı. Neyse, bak, keçirik yeməkləri, çünki bugün fərqli yeməklər var, fərqli dəsturlarda. Dünən də söz verdim. Bugün nə hazırlamalıydım? İslam, yadında qalıb, denən bir-bir adlarını. İslam, deyirəm, bilin yana hardan. Qat-qat xəmir, düzləyirsən. Ha, bilin o. Nə bulkası? Fransız bulkası. Ay, sağ ol, yadında qalıb haradasa. Sonra fakitos, düzləyirsən, bir dənə qalmışdı. Fakitos deliri Əcəb səndəli. Elsevər hardan bilsin ki, dünənləri burada deyildi o. Elsevər oturub evdə baxardı. Dünən Kənanın növbəsi idi, sən yox idin burada. Deməli, Əcəb səndəli, fakitos, bir də fransız bulkası, bir də qat-qat xəmir. Hansından başlayalım? Qat-qat xəmir bugün, dünən bizdə qonaqlıq idi və dünənləri bir xanım söylədi, mənim dami yoldaş dedi ki, sabah gərək mütləq sizə baxam. Dedim, nə olub, biz dayımızın arvadına dayıcanı deyirik. Deyir ki, sabah qat-qat xəmir hazırlanacaq sizdə, gərək götürəm onu dəstək. Dayıcanı, dayı dostu. Dayının canı. Mən qat-qat xəmiri artıq hazırlayıb qoymuşam soyuducuya, çünki o çox vaxt aparır. Sadəcə onun dəsturunu bax deyəcəm, çox sadədir. Da nə oldu ki, xanımlar onun işini də öyrənə bilməlidir. Yox, yəni orada nə var ki, xəmiri yoğurdun, qutardı, getdi. Siz xəmiri başqa cür yoğursunuz, nə danışırsınız? Burada xəmiri, söhbət ondan gedir ki, xəmiri çırpır bu insan. Çırpır-çırpır və xəmir əmrə gəlir. Yox, qat-qat xəmirdə xəmiri çırpma. Xəmiri çırptın, o ölür. Çünki o mayalı xəmirdə olaraq. Həmin o ilıq suya 2 xörək qaşığı kərə yağı qatırsınız. Kərə yağı da yumuşaq kərə yağı, yəni ərinmiş, laf ərinmiş yox. Biraz elə bir ki, sobada 40 dərəcədə əridmişsiniz bunu. Həmin o kərə yağını da əlavə edirsiniz suyun içinə. 1 çay qaşığı limon suyu, 1 çay qaşığı da duz. Bunu qəşən qarışdırırsınız və bu duru məhlula buğda onunla əlavə edib xəmir yoğurursunuz. Bitdi, qutardı. Yəni, bu qədər sadədir onun xəmiri əslində. Və həmin o xəmiri yumru formada olur. Üzərində toplama işarəsi qoyursunuz. Toplama işarəsi qoyandan sonra onu göndərirsiniz soyuducuya. Soyuducuda yarım saat qalır, dincəlir. Dincələndən sonra onun o vulkan hissəsi qalır bir kənarda. Kənarlara doğru onu ayırsınız. Orta ilə 5 şiş qalır, vulkan kimi qalır. Mən də görmüşəm, mən də görmüşəm. Həmin o hissəyə də kərə yağı qoyursunuz. Yaxşıca döyülmüş və kvadrat formada olan kərə yağını qoyursunuz. Döyülmüş, nə idi bəs? Döyülmüş, yəni oxlovla döyülmüş də sonra. Yəni, biraz yayılmış formada. Yox, yox, yox. Təsəvvür edin ki, bu kərə yağıdır. Kərə yağını, bax, belə-belə. Onda kərə yağı soyucudan çıxmış olmalıdır da. Bəli, bəli, donmuş, bərk olmalıdır. Çox maraqlıdır. Bax, bunu fərqli-fərqli sularda hazırlayırlar. Dünənləri Azada xan burada hazırladı. Məsələn, o... Yox, o qat-qat xəmirlə sən bunu bir eləmə. Niyə? Onunla bunu fərqlidir. O, Napoleon tort üçündür. Bu, nədə onun adı? Bütün böreklər üçündür, şirniyyatlar üçündür. Doğrudan, bunlar yəni fərqli-fərqli olurlar. Fərqlidir, fərqlidir. Bəli. Siz burada buna hazırlayın, Akərim üstə. Kənanə orada artıq iş bitirib, xəbəriniz yoxdur. Bax, Kənanə dedim, axı, əlini saxla. Gördün? Heç nə, bölüşmək istəmir bu Kənanə. Neynədin, Akənanə orada? Heç bir şey dedim, məhsulları qarışdırdım. Nə məhsullar idi? Qadınlar, bəlkə oradan nəsə götürdün axı içində, mən görmədim. Heç bir şey qatmadım. Nə idi içində? Krem pendir? Bəli, krem pendir. Nə qədər idi? Kəsmik. Krem pendir təxminlə 3 qaşıq deyim, 3 yemək qaşığı. 3 yemək qaşığı, aha, kəsmik, pəriz kəsmik olsa da yaxşı. 3 yemək qaşığı. 2 yemək qaşığı da onu qatdıq. Bəli, pudra şəkər qatdı. Nə qədərdi o? 2 qaşıq belə deyim. 2 yemək qaşığı pudra şəkər. Başqa heç nə qatmamışam. Üçünü birlikdə qarışdırıb. Onu belə eləyək də, bu kəsmik pendirin, pəhriz kəsmiyinin yerinə şirin kəsmikdən istifadə etmək olar üçün də? Şirin yağlı da daha artıq olacaq. Ona görə istifadə etmək. Mən şirinliyini görə nəzərdə tutmuşdum. Aha, onu da ondan istifadə etməyəcəyik. Onları qarışdırıq blenderdə, sonra nə eləyirik əzizim? Sonra heç nə soyuducuya qoyacam. Bəli,
Və jelatini əridəcəm, üzərinə tökəcəm ki... Bitti, bu qıdır. Xeyr. Sonra dekor edəcəm. Ha, yəni bişirmək falanı yoxdur. Bişirməyəcəm, xeyr. Süpürdü ki bu, əladır. Onu bişirəcəm ancaq. Bu bir digərini bişirəcək. Onda siz onu qarışdırın, qaba yerləşdirəndə bir digəri. Baxa, Akəm Ruslan isə burada xəmiri yenə qatdadır. Deməli, mən Sirəngün. Sirəngün. Bəli. Mənim Nərdaranlı bir bibim oğlu var. Qəşən bir qonaqlığa iftara çağırmışdı məni. Getmişdim ora. Orada elə söhbət düşmüşdü, yeməklərdən danışırdı. Zaur mənə dedi ki, belə bir yemək var. Eşitməmisən onu. Daha doğrusu mənə zəng elədi. Dedim, yaxşı bibi oğlu, mən nəyə çağırırsan da, hansı, nə yemək bişirdirəcəksən mənə üçün. Qayıtdı ki, sən gəl, mən sənə üçün ballıbada hazırlatdıracaq. Ballıbada. Ha, dedim, ballıbada nədir görəsən? İndi fikirləşirəm, deyirək onun söz gəlişi deyirlər. Ballıbadı, yəni elə bir yemək bəlkə də var, sadəcə söz gəlişi deyirlər ki, sən yetər ki, gəl. Mən də eləmədim təmbəlliyi. Dünən sağ olsun, getdim birbaşa Tahir müəllimin yanına. Tahir müəllimdən soruşdum, get Tahir müəllim, bu nədir axı? Ballıbadı termini var ümumiyyətlə qonaqlara? O nədir qızı? Tahir müəllim də onun mənə qəşən açıqlamasını verdi, dedi, bunu bütün bakılılar yaxşı bilir. Dedim, baba, mən niyə bilməmişəm onu? Ballıbadam deməkdir, ballıbadam. Da indi onu mən deyə bilmərəm. Ha. Odur ki, bax, o sualın cavabına bilənlər varsa, 404-31-15-ə zəng eləyir. Amma Zahur, sən zəng eləmə ya, sən artıq bilirsən onun cavabını, sənə demişəm. Deməli, ballıbadı nədir? Ballıbadı? Ballıbadı. I ilə də badı. Bəli. Ballıbadı nədir? Ballıbadı nədir? Bal nə? Yox, yox, yox. Reklama keçdin sən, qardaş. Və ballıbadını siz söylüyorsunuz, amma mən mütləq deməliyəm ki, yağların ən gözəli həqiqətən də möcüzə yağlarıdır. Çünki möcüzə bir şəkildə kərə ləzzəti, kərə qoxusu duyulur, amma eyni anda dur yağdan istifadə imkanı yaradır sizə. Bax, bu yağlardan istifadə zamanı mədənizə köfə qıcqırma halları baş vermir. Rəngindən tərkibi bəllidir. Görürsünüz artıq tərkibini. Tərkibində A və G vitamini boldu, xolesterin isə sıfıra bərabərdir. O zaman nə inirik? Birbaşa xolesterinsiz möcüzə kərə ləzzətli günəbaxan və qaraqdalı yağlarından əldə edirik. Və qeyd edeyim ki, bax, bu yağlardan, bu duru yağlardan plov dəmirəmədə də çox-çox rahatlıqla istifadə edə bilərsiniz. Təşəkkürlər möcüzələr yaradan möcüzə yağlarına. Digər bir təşəkkürümüz isə gedir Nesquik-ə. Bəli, Nesquik o Nesquikdir ki, elə körpəlikdən biz onun dadını öyrəşdik, sevdik. İndi də valideyn olaraq övladlarımıza məsləhət görürük. Əziz analar, uşaqlarınızı özlərini xoşbəxt, sağlam və enerjili hiss etməyə imkan yaradın. Bu, sadəcə olaraq şokoladlı südlü içki deyil, bu Nesquikdir. Optistart formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirir. Optistartın tərkibində də vitamini var. O, uşaqların normal artım və sümük inkişafı üçün çox zərurdir. Optistartın tərkibində olan dəmir normal idraki inkişafı üst töhfəsini verir. Çox sağ olun, Akərim usta. Sinks immun sistemində normal fəaliyyətini gücləndirir. Unutmuruq ki, düzgün başlanğıcda uşaqlar hər bir şeyə nail ola bilər. Təşəkkürlər, Nesquik. Bilirəm, sizin də könlünüzdən Nesquik keçir. Ümumiyyətlə, uşaqlar əvvələr daha dəcəli idi və o dəcəliklərini çox rahatlıqla evdə, həyətdə oynayaraq çıxara bilirdilər. Bugün elə biz deyirik ki, uşaq otursun televizorun önündə, heç hərəkət eləməsin, tərpənməsin. Axı, bunların yeyib içdikləri var, bunları necə çıxartsınlar bu enerjini? Bax, Nesquik içir, enerjili olur bu boyda oğlan. Necə indi o uşaqlar Nesquikdən çip elə qəşəng enerji yığmasınlar? Təşəkkür edirik Nesquikə hər bir halımızda. Və digər bir təşəkkürümüz gedir bizim Happy Home mağazalar şəbəkəsindən. Gözəl sürpriz dəstərinin bir ünvanı var, bu da Happy Home mağazalar şəbəkəsidir. Ümumiyyətlə deyim ki, təmiz farfırdan hazırlandığından sağlamlığınızın qayğısına qalır, solmayan rəng tonları ilə, uzun ömürlüyü ilə, istəyə soğuğa davamlılığı ilə siz cibinizin və gözlərinizin qayğısına qalmış olur. Eyni rəng tonlarında, eyni naxışlarla, eyni dekorda hazırlanmış su qrafinləri, bakallar, güldanlar da sizin xidmətinizdədir. Sadəcə olaraq bu mağazaya getməyə kifayət edər. Qaşıq, çəngəl, bıçaq dəstəyi istəsəniz, bir yeri getməyə ehtiyac yoxdur. Happy Home-da bunların hər biri var. Hələ özəlliklə deyim ki, oradakı çılçıraqlar. Bəh, bəh, bəh. Evlərinizin gözəl görünməsi üçün, gözəl işıqlanması üçün Happy Home sizin yolunuzu gözləyir. Ünvanı belədir. Bakıda Sədərək Ticaret Mərkəzi Şirniyyət Korpusu 16-17-18, Gənci Şəhər Şasma Xətəyə Prospekti 70, yəni DOS 102. Görəndə isə Görən Ticaret Mərkəzindən bu məhsulları əldə edə bilərsiniz. Təşəkkürlər möcüzələr, təşəkkürlər Happy Home-a. Və digər bir təşəkkürlərimiz gedir bizim kebabçı restoranına. Halallıqla hazırlanmış yeməklərdən dada bilərsiniz kebabçı restoranında və sahurda, iftarda çox zəngin bir menüsü var bu restoranın. Dəyərli qonaqlar, yəni sizləri gözləyir, hər biriniz
bizim üçün və təbii olaraq kebabçı restoranı üçün çox dəyərlisiniz, əziz tamaşaçılarımız. Ramazan ayına özəl olaraq canlı musiqi qrupu Meyan Şərbəti də unudulmayacaq, ümumiyyətlə belə deyək ki, iftar Ramazan ayı sizə qismət olacaq burada. Kebabçı restoranı sizin yolunuzu gözləyir. Ekranda hal-hazırda nömrələri görürsünüz. Şəhər telefonlarının 566-56-57, 566-74-84, 050-683-22-22 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Ünvanı da hər birinizə çox yaxındır, çünki şəhər mərkəzində Həsən Oğlu küçəsi 6-da, yəni Heydər Əliyev mərkəzinin yaxınlığında yerləşir. Yaxınlaşın oran, görün sözün əsl mənasında Ramazanda iftar süfrəsi necə olmalıdır. Sadəcə olaraq kebabçıya getməniz kifayətdir. Yeməklər də oradan görünür və ağız sulandırırlar. Təşəkkür edirəm Edelweiss-ə. Ən gözəl çiçək çələngləri təbii olaraq hər zaman olduğu kimi Edelweiss-dədir. Elnur sizin hər zaman gecə gündüz 24 saat xidmətinizdədir. Elnur, sənin adına söz verirəm macəmata. Bax, mənim biabır eləmə. Gör, nə gözəl çiçəklər var. Bu sarı çiçəkləri görəndə mən dəli oluram. Geyimə görə dərin təşəkkürümü bildirəm. Hər zaman olduğu kimi Senior Store-a. Bugün inşallah gedirəm yeni geyimlər götürməyə oradan, sabahdan sizə yeni gələn məhsulları göstərəcəm, alları göstərəcəm. Vergilər Departamenti, Nərmanovdakı Vergilər Departamentinin həmən yaxınlığında yerləşir. Ayaqqablarıma görə Papatiyə dərin təşəkkürümü bildirəm. Papatiyə yeni ünvandadır, 28 May metrosu yaxınlığındadır. Yaxınlaşın, Memar Əcəmidə var, Masazırda var, ümumiyyətlə deyək, Nərmanovda var, bütün bölgələrə də artıq, belə deyək də, start götürüblər, başlıqla bütün bölgələrdə də açılır. Çox rahatlıqla diktabanları gəzdirə bilərsiniz. Oradakı diktabanları təbii söhbət oradakılardan gedir. Və bugünkü saç və makyajıma görə dərin təşəkkürümü bildirən Magic Beauty Salonuna telefon nömrələri hal-hazırda ekranda göstərilir. Özəlliklə Günay xama dərin təşəkkürümü bildirirəm. Gənclik metrosunun çıxışında Fətəli xan Xoyski 79 ünvanında yerləşir. Yaxınlaşın gözəlliyinizə, bir az da gözəllik qatmış olsun bizim qızlarımız Magic Beauty Salon. Təşəkkürlər qızlar. Və gedirik hara. İska mənə deyir ki, bugün sən fərqlisən. Niyə fərqliyəm? Çünki fərqli insanlar makyaj eləyib ona görə. Hələlik fərqlidir, İslam. Birazdan görəcəksin. Yox, bir də mövsümdə. Birazdan bax, necə dəyişiklik olacaq burada. Yəni, o sürprizi... Yaxşı deməyim. İndi o sürprizdən mən wow eləməsəm, o sürpriz sürpriz deyil. Deyət görək nə sürprizdir. Mənə ilə təcrüb. Mənə təcrübləndirmək ümumiyyətlə asan deyil, bilirsiniz. Mən hələm-hələm təcrübləmirəm. Ha, gözlüyə görəkdir, gözlüyə görək. Sən gözlə. Mən gözləməyəm, narahat olmayın, mən buradayım. Buralardayım elə. Kənanə, sən də buralardasın, əzim. Hə, de görək nə inədir, getdi o? Yox, buradadır. Hə. Demək, pəhriz kəsməyim, 3 yemək qaşığı, 3 yemək qaşığı krempindir, 2 yemək qaşığı şəkər tozu, yaxşı bir yerdə blenderda açıldı. Çox özür istəyirəm təmaşaçılardan da, unutdum bir ədəd bana. Deyirəm, bu qız açmaq istəmir. Bana nə olmasa nə istifadə edə bilərik? Zövqə görə başqa mühəm, məsələn, ananas da elədim içinə. Dada görə banan əlavə edir. Bir-bir çıxır. Bu qızdan kəlbətinlə çıxartmaq lazımdır. Deməli, bir ədəd içində banan oldu. Nə qədər ananas oldu? 3 ədəd ananas əlavə edir. 3 ədəd, yəni bu qablaşdırılmış ananaslar ki var. Konserv olunmuş, həmin onlardan istifadə edirik. Olmasa evdə deyək ki, məsələn, bax, indi mövsümdə əri istifadə edə bilərlər. Yəyin qabığını təmizləməlidirlər. 4 ədəd. 4 ədəd ərikdən də istifadə edə bilərik. Aha, şaxtalı olsa 2 ədəd şaxtalı yəqin kifayət edəyək. Hə, bitti mi? Jelatini də əlavə edəcəm. Jelatini normal mağazadan alanda qədərini eyni. Eyni qədər də su qoyuruq, hə? Eyni qədər də, təxmini 4-5 qaşıq su. Bir də mən eşitmişəm ki, deyəsən, südlə də açmaq olur onu. Südlə də açmaq olur, hə. Südü burada istifadə etmək olar, yoxsa burada su olmalıdır? Olar. Nə fərq olur südlə açanda, yaxud su ilə açanda? Klasik olmalıdır bu jelatin onun içərisində, ona görə südlə məsləhət görünmür. Ha, südlə açanda dadında fərq olur, yoxsa? Dadında da, yəqin ki, fərq olar, yəni reseptdə belə olduğuna görə mənim. Aha, bugün su ilə açdıq. Nə qədər jelatin olacaq orada qaşıqla siz bizə deyin? Neçə qaşıq olar? Qaşıqla bu qurdulmuş jelatində 10 cm təxmini, qaşıqla bir balaca çay qaşığı. Bir çay qaşığı, bir çay qaşığı da su. Biz deyəlik indi birazdan, hələlik görək, bax, bir zəngimiz var. Deyilənə görə yaxşı bilir ki, ballıbada nədir. Aa, nə gözəl. Alo. Alo, salam. Salam. Hər birinizi salamlayıram. Xoş eşitdik, Sona xanım. Necəsiz? Yaxşam, çox sağ olun. Siz necəsiz? Canınıza dua edirik. Şükür Allaha, yavaş-yavaş hər şey qaydasında gedir. İndi deyin görək, ballıbada nədir? Balıbadı bizim bamiya şirniyyatıdır, türklərin isə tulumba tatlısıdır.
gəldiyinizdə bamiyə gedir o adı. O Google-də kim yazıbsa səhv yazıb. Niyə? Niyə? Çünki Azərbaycan ensiklopediyasına görə də Ballıbadı bambaşqa... Nədir demirəm? O nədir axı? Bəlkə yemək döyürüz. Bəlkə mətbəxtdə işlətdiyimiz hansı alətin adıdır. Ha, bu ipucudur, hə? Onda. İndi ipucu da ola bilər, ipin kənarı da ola bilər. İndi baxır onu tutana, bana necə tutdu. Bəli. İndi sən nə hazırlayırsan orada? Mən ilk üçü jelatini əridirəm sadəcə olaraq burada. Kənanə xanıma yardımcı oluram. Deyirəm, bəlkə heç boş deyənməyəsən. Gələsən, ha, sən fransız bulkası hazırlayasın. Yəni, bax, bu mənim üçün şey deyil, ha. Yo, sürpriz axırda gələcək. O sürpriz gəlməsə, bir xeyirdə deyəcəm, bir də yazsa. Kənanə xan, bu əri də hazırdırmı? Amma söz verirsən ki, o sürprizdən incirməyəcəksən. Bax, o sürprizə. Yəni, bax, dedik. Axır sürprizə. Biz dedik, biz dedik ki, sən o sürprizdən incimeyeceksin. Orada Kənanəni bir dənə göstərək, şövqü zəhmət olmasa. Onu saxlayın, onu saxlayın. Verin mənə əzi. Kənanəni göstərək, zəhmət olmasa, buydu sürpriziniz. Sürpriz niyə mənim əlimə gəldi, çıxdı? Buydu sürpriz. Yerdim. Framan xanım sürprizimi karladı. Sürprizlərin əlimdədir. Çox sağ olun, Framan xanım. Yəni, Akərim bugün məni təcrübləndirmək istəyirdi, amma təcrübləndirə bilmədi. Çünki artıq mənim əlimdədir sürpriz. Bunu göstərək, bunu neynədir? Karamelin üzərinə. Sağ olun, Framan xanım. Aslıqinlə yandırdım. Mən də deyirəm, kim bu çələdi? Yandırdım, dekor kimi istifadə edəcəm. Həzətə ki, yiyilir bu. Belə şişə kimi bərk çox dadlı olacaq. Belə daha da olacaq. Yani. İndi bax, evdə xanımlarda bu olmayanda necə edəcəklər? Hansı nə şəkildə? Bu yoxsa alışqandan təbii ki, əli yandırmaq və yaxud qaz yandırmaq üçün alışqandan. Bu belə zərərli olur ki? Uzaq tutsunlar biraz. Uzaq tutsunlar. Kəmalə xanım, ay Kəmalə xanım. Əmir, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, necəsiniz? Salamlayıram Ağa Kərim bəy də, Səma xanım sizi də, Kənanə xanımı da. Təşəkkür edirik. Bəs bizim Şövqü müəllim, bəs bizim komandamız. Komandası da salamlayırıq, hamısını. Əleyküm əsalam. Ay Kəmalə xanım. Bəli. Bu Ballıbada nə mənədir axı? Bu, elə bir ki, bal qatılmış qoğal. Şirin çörək. Əşşən gəlmişdir bal qoğalda, amma körlandı söhbət. Bal qatılmış... Qoğal, belə bamiya da belə şirincək. Yox. Bax, yenə deyirəm, yaxşı, bir bağlaca səma demişkən ipucunu verirəm. Bu yeyiləcək bir şeydir. Amma bunu necə hazırlanır, ümumiyyətlə nədir o? Necə hazırlanan bir şeydir, onu istəyirəm, badiyəsiz. Bugün bizim... İslam tapmayıbsa bu suala cavab, inanmıram kimsə tapsın. Ceyhun deyir, mənə tanış gəlir, amma tam yəqin. Şimdi o. Ceyhun, Ballıbadı. Axtar gördü orada, nəni Ballıbadı? Ceyhun axtarır. Akəm usta, neyini? Hanı sizin o xəmiriniz? Demin ki, xəmiri mən hazırlayacağım. Çünki mənim əmrimlə xəmir şişmir axı. Qat-qat xəmirin şişməyinə ehtiyac yoxdur ki, qat-qat xəmir sobada bişir. Bunu qat-qat xəmir nə eləyəcək? Bəli. Qat-qat xəmir sobada şişir. Bunu niyə qoymuşsunuz? Amma sən gözlə, o arada deyəcəyim bəzi istəyirsən, elə deyir. Hə, bu nədir? Reklama nə qədər var? Elə var. Ballıbada nədir? Zəng eləyin, əziz tamaşaçılarımız 404-3115 nömrəsində deyin görək Ballıbadı. Bu qaşığı götür, gəl. Nədir? Könül xanım. Əleyküm, salam, əleyküm. Əleyküm, salam, necəsiz? Yaxşı, sağ olun, necəsiz? Səma xanım, necəsiz? Təşəkkür edirəm, əzizim, siz necəsiz? Yaxşı olun, həmişə. Könül xanım, kefimiz yoxdur. Yox, vardır. Ha, əladır. O zaman deyin, Ballıbadı nədir? Məncə tulumbada və yaxud da bamiyə deməkdir. Bamiyə deyil, bunu dedilər tamaşaçılarımız, bu deyil. Tulumba nədir bəs? Tulumba. O nə deməkdir? Tulumba nədir? Yeməli bir şeydir? Türklərin şirniyyat növüdür. Ha. Türklərin şirniyyat növüdür. Odur mu? Bəli. Odur, ağa gəlmişsə. Yox. O deyilmiş, Könül xanım. Mən çox xahiş edirəm. Google-dır, bunlara heç birinə müraciət eləmin. Onlar yalan deyirlər. Deməli, Səma, bax, mən deyirəm ki,
təsəvvür elə ki, yəni birdən-birə bax bu mənim səhər-səhər məsələn ağlıma gəldi bu fikirlər. Deyirəm ki, bax həyat boş bardaq kimidir, boş stəkan kimidir də. Bəy çay dəmir, xanım da ağ su olanda. Hə, bildim nə deyirsiniz. Nə demək istəyirəm? Siz istəyirsiniz ki, mən bunlar qarışanda, yox, gözlə də bir də. Səbri yoxdur da, bu qızın səbri yoxdur ki. 8 aylıq olur. Bu onda qəşəng dolur və içərisi tam hazır olur. Sonra balalar gələndə bu çayın şirinliyi lap yaxşı olur. Hə. Vay o günə ki, qaynana gəlib bunları qarışdırmasın. Yazıq qaynanalar, hə. Vay o günə ki, birdən bura baldız gələ. Bəs qayın harada qaldı? Qayın heç vaxt sayılmır İslam. Qayın sayılmır ki. Əsas baldızdır. Əsas baldız gəldisə, bütün çayı turşudur. Eləyir tum turş və rəngini də açır. Bunu kim belə eləyib? Səvalla yanlış eləyib. Bunu mən eləyirəm, mən belədir. Sabahın qaynanaları, sabahın qaynataları. Niyə bu qaynanaların, qaynataların adı belə çıxır? Əsas odur ki, bəylər üçün qayınlar heç vaxt hesablanmıyor burada. Bilmirəm nə üçün. Qayın da olsun qarışıq da. Qaşıq nə idi? Pələn, razısan? Pələn deyir ki, razıyam. Pələn, özlə pələn bana belə deyir. Sakin, sakin deyir. Hə? Pələngin qaynanası buradan baxırsa deyir, of, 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 of. Evi bıraxmayın. Əsas qaşıq o deyir, qaynana girdi içəri. Onu qarışdırdısa, ailən deyir bir-birinə. Sən də o fikirdəsən, İslam. İslam qaynanasından razıdır. İslam qorxur. Ağa Kərim olsa, sizə artıq heç kim qız verməyəcək. Siz artıq belə danışırsınız. Məncə də. Qaldı evdə. Ağa Kərim qaldı evdə. Yox, indi mən dedim də. Hə, bunu niyə belə elədiniz indi? Mənə qaynana göstərirdiniz. Hə? Necə? Bunu belə elədiniz ki, mənə qaynana göstərəsiniz. Yox, mən onu dedim. Hə. İndi deyəcəm nə üçün dedim. Çünki dünən mən gəzdiyim zaman bir nənə yaşı vallahi yadımda qalmayıb. Səhv eləmirəmsə, 80 neçə idi sən? Allah mənə dedi ki, abala, o günləri belə bir misal dedin, mənə onun açıqlaması heç cürə gəlib çatmadı. Yadına gəlirsə, ma, dedim, ha, yəni nənələrin belə bir dediyi söz var. Atan soğan, anan sarımsaq, sən ardan oldun gülməşəkə. Bəli, bəli, bəli. Deyirəm, bax, bu sözü deyən nənə oğul anası olur. Ona görə ki, onun oğul analarının fikrinə görə hər zaman oğul xanımına tərəf yıxılmış olur belə sözlüyü də. Yəni, əsas olur, bəli, xanım tərəfdən olur. Ona görə də deyirlər ki, yəni, atan da soğandı mənə acıdır, anan da sarımsaqdır, o da mənə acıdır. Sən amma şirin, sən hardan oldun gülmə şəkər? Reklam hardan oldu burada gülmə şəkər? Gəldi, o sürprizi mən demək istəyirdim. Mən nə bilim ki, güya ki, səma bilmədi, çayı dağıtdı mənim üstümə. Güya səma əli dəydi, o mənə dağıtdı üstümə. Mənə baxın, görün, mən olsa çay dağıtmışam. Daha şən sözümü. Yalançının şahidi yanında olurlar da pələng. Ona görə o ki, sən oradan bəli deyirsən. Niyə dəyişdiniz paltarınızı, Hakem usta? Göyə bilmirsən səma. Sizin sözün yoxdur, valla. Yəni, qruplaşma yaratmışsınızsa deyin, qruplaşma yaratmışıq. Nə oldu, sizə yağ dağılmışdı? Çay dağıtmadınız. O qədər üstümə yağ dağıtdınız, heç mən qeyb paltarımı dəyişmədim. Bilə o şəkildə davam elədim. Hə, Kənanə, de görə gəlsin, niyə nədin? İkinci desertimiz pankek olacaq. Hakem usta, xanımın səsi duyulmur. İkinci şirniyyatımız pankek olacaq. Xanımlarımız evdə çox asanlıqla hazırlaya bilərlər. Çox sadə və dadlı şirniyyatdır. Min yumurta sarısı, ağı, bəli. Çox özür istəyirəm, bax, cavab gəlib deyilsən. Alo! Bəli! Salam! Əleyküm əsalam! Sizin suala cavab verməsiniz. Bizim sualımıza cavab verərsiniz, bir deyin görək nə var, nə yox, necəsiniz, hardan zəng edirsiniz? Bakıda. Bəh, onda 100% bu sualın cavabını bilirsiniz, ağa. Deyin onda. Deməli, bu balqabağı qaynadırsınız, balla da süfrəyə verilir, o da mı cavab? Ballabadı qaynadı, balla süfrəyə veririk. Balqabağı. Qabaq. Məncə sizə alqışlamağa dəyər.
Təəssüf. Düzdür mü? Bax, cavabınız doğrudur demək istəyərdim, amma təəssüf ki, doğru deyil. Balqabaq da deyilmiş. Olsun, irəli dəqiqələrdə öyrənərik. Eşidə Kənanə, yumurtanın nəydi o? 3 ədəd yumurta və pesok. Ağı ilə sarısı bir yerdədir. Bir yerdə qarışdırdım hamısını. Nə qədər şəkər tozu vardı içində? 3 qaşıq. 3 yemək qaşığı da şəkər tozu. Aha. 2 qaşıq mən buna qatıq əlavə edəcəm. Qatıq, 2 dolu qaşıq, qatıq. Qatıq. Aha. Üzərinə süd. Nə qədər süd? Süd 1 stəkan, 200 qram təxminən. Yəni bu xrustal stəkanlardan gedib söhbət. Bildiyimiz xrustal stəkan. Böyük stəkan, 200-220 qram. Aha. Bəli. Süd əlavə edirik üzərinə daha sonra? Apardığı qədər 15-6 qaşıq. Qabartma tozu, vanil və azca yağda, az yağda bir şey. Nə qədər? İçərisində duru yağ əlavə edirik? Xeyr. Yox, əlavə eləmirik. Yağda qızardacıyıq. Bəli. Buyurun, siz onu hazırlayın. Görək. Bir də onun o qatılığını artıq bizə göstərərsiniz ki, görək hansı qatılıqda olur bu. Səma, səndən indi mənim bir xaişim, zəhmət olmasa gəl və orada bu xəmiri yay. Mən də Şəhla xanımdan danışım. Danışın. Çünki Şəhla xanım qətiyyətlə deyir ki, mən yalnız cavabını düzgün deyəcəm onu və məndən başqa heç kəs ona doğru cavab verə bilməz. Bəli. Alo. Şəhla xanım. Elə alo dediniz ki, Şəhla xanım qorxdu. Hə. Bunu hansı, bu mərdanilə yayım, boxlovla, qalınla, akərmüsta. Bəli, bəli. Deməli, Səma, bunun yəqin ki, altını unlamağa, unlamaq lazımdır. Ehtiyac var, bəli. Onu bir bağlaca ya dairə formasında yay, Səma, ya da ki, düz bucaq formasında. Məncə düz bucaq daha yaxşı olar, çünki dairədə. Deməli, Şəhla xanım deyirdi ki, bu qat-qat xəmirdən hazırlanmış yeməkdir. Xeyr, bu belə deyil. Doğru cavab deyil bu da. Mən də burada fakitos hazırlayıram. Fakitosun hazırlanmağı üçün bizə lazımdır can əti. Can əti olmasa, dananın bel ətindən istifadə edə bilərsiniz. Necə ki, bax, pələng bugün mənim üçün can əti yox, məhz dananın bel ətindən gətirib. Onu da bax, belə qəşəng bişirirsiniz. Çalışın, dağ isti tavada olsun. Nə olursa olsun, belə ev şəraitində tavada bunu bişirəndə, istərsəniz orada köpük eləyib, su salır ətinin içərisində. Amma qorxmayın, bu tam bişib yağa düşənə qədər bunu saxlayın. Sonra bunun üzərinə nə əlavə edəcəm, indi deyəcəm, bir Çimnaz xanımdan da danışaq. Çimnaz xanım! Salam eləyəm. Ələyəkümə salam. Çimnaz xanım. Bəli, buyurun. Bu... Sual verdiniz, mən deyilsin cavabını bilirəm. Yaxşı, onu da deyim. Ballı badı, mayalı xəmirdir, yumurtanın sarısı ilə qarışdırılır. Sonra yağda pişirilir, çıxardırsan sonra batırırsan onu balın içinə. Rombik şəklində, kvadrat şəklində, rombik şəklində kesilən xəmirdir. Bəli, Çimnaz xanım, tam doğru cavabdır. Təşəkkür edirəm, çox sağ olun. Bəli, Səma, ballabadı bilirsən nədir? Siz də çox sağ olun. Çox sağ olun, diqqətiniz üçün. Səma, ballabadı bilirsən nədir? Onu nazi yaya. Sabaha kimi buradayam, hə. Ballabadı, demək, yumurtanın sarısını, daha doğrusu, kərə yağını zəfəranla qarışdırırlar. Sonra yumurtanın sarısı və mayanı da suda açıb, bundan xəmir yoğururlar. Yoğrulmuş xəmiri, nazi, çox da nazi yox, bir az bundan nazi yayırlar və bunu rom şəklində, paxlava şəklində doğrayırlar. Doğranılmış həmin o xəmirləri yağda qızardırlar, qızardandan sonra onu süzgəcə qoyub yağını süzürlər. Süzüləndən sonra onun üzərinə bal gəzdirirlər, balı tam öz canına çəkəndən sonra onun üzərinə şəkər kirşanı bir də darçın səpib servis edirlər. Bax, ballabadı bu idi. İndi bu ballı badı olmayacaq hər halda, amma nə olacaq bilmirəm. Səhər həkim buradayım, onu bilirəm. Yadına gəlir, mən Xızıda nə pişirmişdim? Yadımdadır. Nə idi onun adı? Nə, hansını deyir, soğudu şey pişirmişdiniz ki? O təndir, qazdıq torpağı. Hə, o çobanların daha çox hazırladığı yemək. Bəli. Adı bilmirəm, yadımda deyil. İndi iş arasındadır ki... Sonra bir də ayranaşı pişirmişdiniz. Ay, sağ ol. İş arasındadır ki, Səma, onun adı var. Və onun adı nədir? Söhbət bilirsiniz nədən gedir? Qoyunun dərisini soyursunuz və o dərinin içərisində əti böyük tikə formasında doğrayırsınız. Duzu, istiotu, kəkliotusu, bunları əlavə edirsiniz. İstəyən tərəvəz də əlavə edir. Və
ve doldurur bunu dərinin içərisinə. Dərinin içərisinə doldurandan sonra dərini köz olan quyunun içərisinə, çuxurun içərisinə atırlar və orada közlə birlikdə altı üstü köz olmaqla bişirirlər. Bunun iki adı var. Çoban bastırma deyil. Bax, əvvəlcədən deyim. Mən də onun adını çoban bastırma kimi bilirdim, Səma. Amma o çoban bastırma deyil. Atam, bunun... sizin indiyə kimi bildiyinizi cəmaat oradan bilsin ki, indiyə kimi yəni bilmirdiniz. Yox, yox, yox. Onu bir çox rayonlarda, bir çox yox. Bax, əsasən Tovuz, Gədəbəy onu qəşəyin bilir. Bir də ki, şimal bölgəsi. Bax, bir adını şimal bölgəsi bilir. O bir adını Tovuz, Gədəbəy bölgəsi neçə, bilir. Bu yeməyin adı neçə adı? İki adı var. İndi siz dediyiniz o çoban bastırma hansı tərəfin adıdır? Çoban bastırma ümumilikdə deyirlər ona. Ha, deməli onda bu yeməyin iki adı var. Olsun. Biri çoban bastırma getdi, qaldı o iki adı, hə? İki adını tapmalıdırlar. İki adı. İndi iki adı ki, məhədiyə verməliyik. Zəng eləyin 404-3115 nömrəsi deyin görək çoban bastırmanın adı nədir? Akamsə bunu hələ mən çox yeyəcəm. Çox incə olmalıdır. Biraz da nazik zəhmət olmasa. Gəl mən sənə kömək eləyim. Yox, istəməz. Sonra deyəcəksiniz ki, bir işi tapşırdım eləmədiniz. Gedin işinizi. Yaxşı. Deməli, bax burada əti qovurduq. Qovrulmuş ətin üzərinə əlavə elədim soya sosundan. Və bunun soya sosunda qəşəng, bax belə bişiririk. Bu soya sosda tam bişəndən sonra, soyanı öz canına çəkəndən sonra bura əlavə edəcəm nazik samanvari doğranılmış soğan və rəngli biberləri. Bugün bizim komandamızdan, ailə üzvlərimizdən olan bizim operatorumuz Ramilin. Balaca qızının doğum günüdür. El arasında Gəncəli Ramil. Hə, bugün Mədinənin doğum günüdür. Onu bu münasibətlə elə atası Raminin adından təbrik edirik. Uzun ömür, can sağlıq. Keçən ilə biz təbrik etmişdik, hə? Elə... 3 yaşı olur, 2? 5 yaşı olur, Səma. 5 yaşı olur. Bəli, bəli, bəli. 5 yaşı olur. Mən amma 3 ildir təbrik eləmişəm. Ondan əvvəlki ildə təbrik eləmişəm, keçən ildə. Ramil, xoş günlərini görəsən, qardaş. Elə bax, onu biz atasının adından təbrik etdik. Əmisi Ağa Kərimin adından da təbrik edir. Yəni, öz adımdan təbrik edirəm. Pələng də təbrik edir onu. Bütün komandamızın adından təbrik edirik. Xoş günlərini görəsən, inşallah. Bəsdir. Biraz da yayda. Gəl, İska, gəl köməyə. Ay, Kənana, sən niyə orada dayanmasan? De, görək, nə edirik? Bir də qatılığa qətirdikdən sonra bunu yağ əlavə edəcəm və az yağda pişirəcəm. Qatılığını bir də göstərək, zəhmət olmasa operatorlarımız yaxından göstərirlər. Demək, yeləfardı xəmirindən daha qatı olur. Bəli. Aha, bax, belə bir şəkildə. Deyək ki, hətta biskvit xəmiri. Normal bildiyimiz keks xəmirləri kimi olur. Deyir, Kənanə verilişə gəlməmişdən qabaq deyir ki, mənim şef aşbazım, yəni söhbət Elçindən gedir, Elçini buradan salamlayıram. Deyir, Elçin mənə deyib ki, çox danışıb gülmə ya. Niyə? İndi bilmirəm, özümdən soruşmaq lazımdır. Niyə, Kənanə? Xeyr, elə bir şey demədim ki mən. Hə? Mən elə bir şey demədim. Hə, yox, dedi ki, çox şirniyyat hazırlama. Ha. Hə, Elçin, nə məsələdir, qardaş? Kərimiz də sizi danışdırmaq üçün elə deyirdi onu da. Danışdırmaq üçün ki, Kənanə biraz danış. Kənanən zətən üzü gülür. Şirniyyatçılar deyir, çox vaxtı danışan olmurlar. Amma inandım sənələr, ən çox danışan da şirniyyatçılar olur. Mən heç kənarədə onu görmədim. Nə demək istəyirsiniz? Azadə xanım çox danışır, heç Azadə xanım da danışmır. Aho, Fərhaddan soruşmaq lazımdır. Bunu yandıram. Deməli, soğanı da əlavə elədim. Onu indi yandırıram. Onu bax, mən yandırmışdım. Necə, Səma? Baxın, məncə yetər. Gəlirəm, bircə dəqiqə. Səma, deməli, bax, onu madəm ki, sən yaydın, bu fransız bulkası tamamilə olacaq Səma bulkası. Çünki bunu Səma öz qızıl əlləri ilə hazırlayır. Bu bəs eləyər, yoxsa biraz da açın? Yəni, artıq getdikcə açılır. Biraz da aç, Səma. Hə, getdikcə açılır. Biraz da aç. Götürməyəcək bu qazanı. Süd isti olandan sonra götürür. Hə, o tərəfə onu düzəlməkdən sonra burada mənə mani olmasın. Deməli, süt biraz isinəndən sonra onu çəkərsən kənara, Səma. Mən də orada sənin üçün yumurtanın ağını sarısından ayırmışam. Çünki sənə məhz fransız bulkası üçün yumurtanın yalnız sarısı lazımdır. 6 dənə yumurtanın sarısıdır.
Zərmə dəsturu ver zəhmət olmasa. Onu nə edəcək? Sonra şəkər tozudur. Şəkər tozunu əlavə edəcəksən yumurtanın üstünə. Hə, bizə. Yumurtanın sarısından bizə olmur. Ağını eləmir. Ağıl lazım deyil bizə. Tamam, ben elbirdim ki bu ağını elbirdim. Bu kızın səbri yoxdur da. Qulaq asmadı ki ağına can. Hazırdır. Bu axıracan qulaq asmadı ki mənə. Deməli, şəkər tozu lazımdır bizə, 6 xorək qaşığı. Ona əlavə edirsiniz, hər yumurta üçün 1 xorək qaşığı şəkər tozu lazımdır. Əlavə edirsiniz yumurtanın sarısının üzərinə və qəşəng bunu qarışdırırsınız. Qarışdırırsınız o vaxta qədər ki, onun rəngi dəyişə və rəngi açıla, ağara bir sözlə. Ağarandan sonra həmin bu qarışığı əlavə edirsiniz vanil olan südün içərisinə, ilıq südün içərisinə və yaxud ilıq südü əlavə edirsiniz bunun üzərinə və durmadan qarışdırırsınız yenidən bunu. Qarışdırdınız, bu kremi əlavə edirsiniz yenidən qazana, qazana əlavə edəndən sonra buğda unu əlavə edirsiniz ora, buğda unu ilə də qatlaşana qədər, yəni sıyıq halına gələnə qədər bunu bişirirsiniz. Bəh-bəh, düzdür. Çox qəşəng kremdir o, bərqli kremdir. Və həmin o kremi bir bağlıca otaq hərarətinə gələnə qədər soyudursunuz. Soyudandan sonra çəkirsiniz onu xəmirin üstünə. Salfetimiz burada. İndi Səma, sən qat-qat xəmirin resepti əgər yadında qalıbsa, denə. Bunu bilmirəm, dünənki yadımda qalmışdı valla. Hansı? Dünən Azada xamın elədiyi. O zaman denən onu. Bunun qədərini bilmirəm. Adi xəmir eləyirik hər halda. Undu, su ilə olan xəmir eləyirik. Daha sonra içərisinə yağ əlavə eləyirik. Və büküb qoyuruq soyducuya. Səma, bunun əslində çox sadə xəmiri var. Yəni, yadda da çox sadə qalır. Bir stəkan suya, ilıq suya. İki xorək qaşığı ərinmiş kərəyə əlavə eləyirsiniz. Bir çay qaşığı limon suyu, bir çay qaşığı duz. Qəşən qarışdırırsınız və bu suya yarım kilogram un əlavə eləyib, 3 dəqiqə ərzində xəmiri yoğurursunuz. Xəmir əvvəl ələ yapışan olur, sonra xəmir birdən-birə özünü tutub bərkiyir. Və 3 dəqiqədən gec olsa xəmir alınmaz. 3 dəqiqədən gec olsa xəmir artıq kulinarların dilində belə bir şey var, gedir. O yadımdadır. 2-3 dəqiqə ərzində mütləq, xəmir yoğurulmalıdır. Mütləq. Deməli, süd də hazırdır. Buyur, gəl zəhmət olmasa Səma. Və bunu qəşəng qarışdır. Ağarana qədər. Mən sənin üçün çırpma teli də gətirim. Şəkər tozu ilə yumurtanı, hə? Necə? Şəkər tozu ilə yumurtanı. Şəkər tozu ilə yumurta. Bir yumurtanın sarısına bir xorək qaşığı şəkər gedir. Qarışdır, mən də yavaş-yavaş əlavə edirəm. Həmişə sən mənə kömək eləməyəcəksən ki. Bir dəfə də mən səni. Süddən çox gözəl ətir gəlir. Nə vurmuşsun onun içərisinə? Südə heç əlavə eləməmişəm. Südün öz ətində. Onda bu xahiş edirəm, yumurtanın sarısını bir istiqamətdə qarışdır. Elə bu tərəfə çevirən kimi. Elə xahiş edəndə dedi. Hə, bildim ki, nədəndir. Arifə bir işarə yetərdi. Arifə bir işarə yetər ki... Niyə bunu digər istiqamətə çevirmək olmaz? Ağarmır onda, gec ağarır? Yox, onda şəkər xəmir sarıdan ayrılır. Bir sözlə incir ondan. Bir də ki, bunu mikserlə də qarışdırmaq olar, heç bir fərq yoxdur. Hakəmiz, onda sizə bir sual verim də. Qidalar belə tez inciyirlər, yəqin aşbazlar da inciyən olurlar. Yox, aşbazlar inciyən olmur, aşbaz incidən olur. Doğrudan, mən əksinə elə gəlir ki, onlar da xasiyyətlər, onda belədir, çox zərif. Ya. Xəmiri əl vurma inciyər, şəkər tozunu səhv qarışdırma inciyər. Biz nazla oynayan olur, arxa sən. Siz nazla, biz siz nazla oynayan olursunuz, bir də biz. Deməli, indi südü yavaş-yavaş əlavə elə, mən də qarışdım. Qaynar. Deyən. Pişməz ki orada, bu nə idi? Deyir, vanildir. Deyin, nənəm demişkən, qaynar. Bir gəlsin, amma qaynar. Yavaş. Sevə, sevgiylə. Pişəcək bu bunun içində? Sevgiylə, az. Hoppa, artıq əlavə elə. Bəli. Bax, fransız bulkasını biz hazırlayırıq. İndi bunu necə bura əlavə eləmişdin? Gözdə. İndi bu dağılsa, üstündə deyəcək ki, Səma mənim üstümə dağıtdı bunu. Ya, təbii ki, o bir zarafat idi. Xahiş edirəm, buna çıxmaq. Sadəcə olaraq, Fayda Tikiş kampaniyasına təşəkkür edirəm ki, mənə o qədər paltarlar veriblər ki, mən o paltarları bilmirəm. Səma, özün görürsən ki, seçimdə çox çətinliyi çəkirəm. Amma bundan əvvəl giyindiyiniz mənim qeymi uyğun idi. Məncə gedin üçüncü sədə onu yenidən giyinim. Bilirsən, mən deyərəm. Yaxşı, qoy deyim də. Deyir,
Allah'tan gizlin değil, bendeden de gizlin olsan. Sadece olarak burada bak bir bağlaca ben bıçağı iliştim. Ve onun bir hissesi söküldü. Doğru. Ona göre ben onu değiştim. Gördünüz yani o Fene çayda alma falan. Deyirəm də yalançını şahidi yanında olar. Gördün? Ya tabii ki çay bir zarafat idi. Zarafat idi tabii. Bak hazırdı bu. Neyini miydi bunu? Onu koy odun üstüne. Bak buğda onu. İki xore kaşığı buğda onu da elav elədim ora. Karıştır. Ve odun üstünde isim o biri tarafta. Odun üstünde sıyıq halına gelene kadar onu pişir. Mən də burada faketosu hazırlayıram. Məhz sənin üçün hazırlayıram ha, biləsən. Ha, faketosu mən çox sevirəm. Toyuq əti ilə də olur, göre de. Ətlə də olur. Ona görə. Çox mükəmməl bir qidadır. Bayağıdan... Amma mədəsində problemi olanlara heç bir şəkildə məsləhət görmürəm. Bayağıdan Kənanə deyirdi ki, mən də onu gözləyirəm. Görüm necə hazırlanır o. Bax, bu dəqiqə Kənanə də onun dadına baxacaq. Sən də üzərinə əlavə elədim şirin keçub. Deməli, can ətini qovurduz birinci yağda, üzərinə nazik samanvari doğranmış soğan əlavə edirsiniz, soya sos əlavə edirsiniz, rəngli biber əlavə edirsiniz, sonra əlavə edirik ora cirə. Duza ehtiyac yoxdur, çünki soya sosu əlavə eləmişik, heç istiyota da ehtiyac yoxdur, çünki biz ora həm acı biber sosu, həm də keçub əlavə edirik, yəni yetəri qədər orada dad olacaq. Bir də əlavə edirəm bura. Sarımsaq püresi həmişəki kimi. Mənə görə yeməklərin dadı, ləzzəti bir sarımsaq püresindədir, bir də düz deyirsən İslam, soğanda. Axı, mənim bildiyim qədərlə də surda yox idi bu sarımsaq, hə? Siz özünüz əlavə elədiniz. Özüm əlavə elədim. Ha. Bir də yeməklərin bir sirri də var. Əsas sirri də bax ondadır. Yox, reklamdan sonra deyərik onda. Deməli, bu faketosa səma. Bir də görsən, keşniş doğrayırlar. Bir də görsən, cəfəri doğrayırlar. Şüyüd doğrayırlar. Ona görə ki, getmir ümumiyyətlə. Necə? Ona görə ki, getmir axı ümumiyyətlə. Getmir, ümumiyyətlə getmir, ay soğuk. Mən də onu deyirəm ki, bir də görsən, doğrayırlar, amma əslində o yoxdur. İndi ola bilər, kiminsə zövqünə görə əlavə olunsun, kimsə necə istəyir o formada. Deməli, lavaşın da qızarmış hissəsi içəridə qalsın ki, onun ağ üzü çöldə qalıb, onu qəşəng friturda, daha doğrusu tosterda qızardanda üstünə qəşəng iz atsın. Bunu da bax, belə bu formada bükürük. Bunun hazırlanmasını bir də təkrar eləyirəm. Bunun servisi belə də ola bilər və yaxud sadə yanma forması ilə də verə bilirlər. Üstünə, yəni, sobaya gedəndə, daha doğrusu, masaya gedəndə yana-yana verilir. O qayda ilə də verilə bilər. Sonra qızardılmadan da verilə bilər. İndi baxır, kimin zövqü necədir və kimin ürəyini necə xoş gedir. Səma, indi sən orada nə işinə məşğulsan, nə inirsən orada, biraz ondan danış. Kremliyirəm. Nəyə kremliyirsən? Hazırlanmış kremi, kəmsa dedi ki, xəmrin içərisində yaxşıca yay, hər tərəfdən bir barmaq yer qoy ki, bağlananda... O ümumiyyətlə nədir? Bax, nə kremidir o elə? Bunu fransızlar buna bulka deyirlər. Biz də bilmirəm, rulet gedir yəqin ki. Fransız sayağı bulkadır. Bəli, fransız sayağı bulka. Xəmiri qat-qat xəmirdir. İçərisində isə 6 yumurtanın sarısı, 6 yemək qaşığı şəkər tozu ilə qarışdırıldı. Aha. Daha sonra üzərinə süd əlavə elədik. Süd nə qədər idi? Süd yarım litr. Yarım litr süd əlavə elədik. İçərisində mütləq bir paket vanili olur. Mən bunu... Ürəklə tökək, 500 gram. Yox, şişini az eləmək istəyirəm. Əşi, yox, sonra fransızlar baxacaq ki, sonra deyəcəklər, ləx dümini qəzən səma. Yəni, səma niyə görə bizim bulkamızı elə hazırladı? Güya indi bu oldu fransız dilində də. Ona görə də onların xətrinə dəymir səma. Yaxşı, sizin xətrinizə əziz fransızlar. Mən bildim deyəcək ki. Amma hamısını əlavə eləməyəcəm. Ağa Kərim məncə burada çoxdur yenə də. Mən bildim deyəcək ki, fransızlar qalsın bir kənara Ağa Kərim usta. Mən sizin xətrinizə mən bunu belə eləyirəm. Eyb yox, belə olar da. Mən aşbaz deyiləm də, hazır cavab deyiləm axı siz aşbazlar kimi. O qədər yeməklərə tərif deyirsiz ki, artıq öyrənirsiz. Ağa Kərim bu nəyinə bükəcəm? Mən kömək eləyim. Əllə. Əllə bükəcəm. İncə. İncə və sevgi ilə. Yox, elə yox. Bu biri tərəfdən uzunla.
Uzun nasıl? Yox əzizim, altında hiçbir şey yoxdur. Bu içərisində sadəcə olaraq kremidir. Söylədiyimiz o kremdir. Səma, kişmiş azdır. Onun özəlliyi var Allah! Ki... Allah! Şimdi gələk yarım kilo kişmiş gedə də ora. 300 gram. Yarım kilo çoxdur. Yiyəndə elə bilir ki, kişmiş yiyəcəksiniz. Bunun içərisində kimin zövqü necə istəyir? Məncə, məsələn, mən evdə olsaydım, damla şokolat yığardım onun içərisində. Yaxşı. Mən sənin zövqüyə görə onu eləmirəm. Təşəkkür edirəm. Mən evdə olsaydım, mən bunun içərisində damla şokolat yığardım. Amma sevgiylə qəşən-qəşən incə onu bükürsən. Deməli, onun dəsturunu bir də təkrar elə. Xəmir üçün nə lazım idi? Bax, bayaq dedim, yəqin ki, yadda saxladın. Un, su, duz və içərisində 2 yemək qaşığı duru yağı əlavə edirik. Düz yadımda qalıb mı? Vay, ay, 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 bunu indi qatlamaq var. Yavaş-yavaş qatlamaq. Xəmiri hazır edirik, daha sonra içərisinə soyucudan çıxarılmış yağ. Gəlməsin. Bir tərəfin mütləq kömək lazımdır buna. O evdə xalçanın qatlayırığı kömək lazım olur. Bu da onun şəklində. Sıxasqa. İndi bunu bura. Sıxasqa İndi bunu bura. Baş üstə. Elə yaxşıdır sən onu. Bunu... Ağızlarını da bağlayıq. Yox. İçi dağılmasın deyə. Ehtiyac yoxdur. Bunu bölürəm və göndərirəm dondurucuya. Bu dondurucu da təmiz özünü tutandan sonra, bərkiyəndən sonra bunlardan bax belə 1 santimetr qalınlıqda kəsirik. Kəsilmiş isə yanı olmaqdan göndəririk sobaya. Onun içi axmayacaq onda? Axmır. İçində qalır və xəmir işləyəcək, o kremi də özünə götürür. İçəridə çox gözəl bir görüntü yaranır. Onda bugünə hazır olmur bu. Bunun bir adı da var. Ulitka. Bax, orada yazıblar. Hə, ulitka. Aha. Amma ulitkanın adı heç buna uyğun gəlmir. Ay, o kəmsə... hazır olandan sonra olur. Hə. Bu, demək, bugünə hazır olmur onda. Bugünə hazır olur. Sadəcə bir balaca özünü saxlamağı var. Bir balaca özünü tutmalıdır. Yaxşı, sən onda bir qab ver. Mən çalışaram ehtiyatla burada bir 3 dilim kəsim və göndərək bunu sobaya. Neçə dəqiqə bişir bu onda? 7 dəqiqəyə. 7 dəqiqə bişəcək. Neçə dərəcədə? 200 dərəcədə, 190 dərəcədə. Ev sobasında 170-180. 170-180-də bişir. Hazır olur. Akem stolları doğrayıb sobaya verənə dək mən burada istəyirəm sizə danışım dostlarımızdan, daha sonra görək Kənanə orada nə etdi. Baş sponsorumuz Mirzə Kərə Ləzzəti günə baxan da qarğıdalı yağları. Bəli, bəli, bu yağlar Kərə Ləzzəti verərək eyni anda sizə duru yağdan istifadə imkanı yaradır. Tərkibində A və E vitamini boldur, xolesterin sıfıra bərabərdir. Ən əsası odur ki, plov dəmləmədə də çox rahatlıqla istifadə edə biləcəyiniz bir yağdır. Kərə ləzzəti gəlir, kərə qoxusu duyulur, amma eyni anda duru yağdan istifadə etmiş olursunuz. Təşəkkürlər Mirzə yağlarına. Təşəkkürlər Nesquik, əziz analarımız, övladlarınıza xoşbəxt, sağlam və enerjili hiss etməyə imkan yaradın özlərinə. Çünki bu sadəcə olaraq südlü şokoladlı içki deyil, bu Nesquikdir. Özü də OptiStart əlavəlidir. OptiStart əlavəli formulu ilə Nesquik südün faydasını vitamin və minerallarla zənginləşdirdi. OptiStartın tərkibində ödə vitamini var, uşaqların normal artı və sümük inkişafı üçün çox zərurdur. Tərkibində olan dəmir normal drak inkişafı stöfəsini verir, sinks immun sisteminin normal fəaliyyətini gücləndirir. Unutmuruq ki, düzgün başlanğıcla uşaqlarımız hər bir şeyə nail ola bilər. Bu düzgün başlanğıcı da siz yaradınız, xanımlar. Və bu məqamda istəyirəm bir sual səsləndirəm. Digər dostlarımızdan danışanda, qoy tamaşaçılarımız zəng etsin, desin ki, uşaqlar niyə Nesquik-i çox sevirlər? Çox sadə bir sualdır. Nəyə görə uşaqlar, bax, bunu Nesquik-i çox sevirlər. Kim doğru cavab verirsə, o zaman Nesquik-dən də hədiyə qazanmış olacaq. 404-3115 nömrəsini zəng edib söyləyin görək, uşaqlar bu Nesquik-i niyə bu qədər çox sevirlər. Digər bir dostumuz Happy Home mağazalar şəbəkəsidir. Happy Home mağazalar şəbəkəsi biri-birindən gözəl serviz dəstərini sizlərə təqdim edir. Təmiz farfırdan hazırlandığından sağlamlığınızın qayğısına qalır. Solmen renk tonları, uzun ömürlüyü, isti soyuğa davamlılığı ilə isə həm zövqünüzün, həm də cibinizin qayğısına qalmış olur. Eyni rəng tonlarında, eyni naxışlarla işlənmiş su qrafinləri, bakallar sizlərə təqdim olunur. Evlərinizin, ümumiyyətlə süfrənizin gözəl işıqlanmasını istəyirsinizsə, elə çilçıraqlar da oradan əldə edin. Qaşıq, çəngəl, bıçaq dəstəriniz də Happy Home-la olsa, o zaman görəcəksiniz ki, həqiqətən də keyfiyyət nə deməkdir. Beləliklə, Bakıda yaşayanlar Sədərə Ticaret Mərkəzi Şiniyyət Korpusu 16-17-18-ə gedir. Gənci Şəhər Şahsmalı Xətay Prospekti 70, yəni DOS 102 Göranda isə Göran Ticaret Mərkəzində bu məhsulları çox rahatlıqla əldə edə bilərsiniz. Təşəkkürlər, Happy Home. Digər dostlarımıza dərin təşəkkürümüzü bildirik və keçdə alırıq Kənanənin yanına. Kənanə burada, bəh, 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 Kənanə bunu hansı məqamda düz qoş elədin belə? Qəşin, çox gözəl elədin. Doğrudan çox gözəl görünür. Qarağatlar da özəl bir görüntü verib bura. Bu arada, Kərim usta, yadınızda da keçənlərdə bir xanım zəng etdi bizə. Evdar xanım söylədi, albalı şirəsini, təbii albalı şirəsini necə əldə etmək olar?
Təşəkkür edirəm. Həmin tamaşaçımıza dərin təşəkkürümü bildirirəm. Mən evdə hazırladım, çox gözəl dəstur idi. Həmin qayda ilə. Mən yadımda deyil. Necə idi? Demək albalını qoyursan qazın üzərində bir azacıq su əlavə edirsən ki, dibi yapışmasın. Öz şirəsi çıxır. Öz şirəsi çıxandan sonra onu aş düzənindən keçiririk, tumlarını çıxardırıq. O mətli hissəsini blenderdan keçiririk, yaxşıca digərinə qarışıq və dadına baxa-baxa şəkər tozu əlavə edirik. Alo, Xəyalı xanım. Sayalı. Sayalı. Bəli. Necəsiz? Yaxşıyam, yaxşı var. Xəyalı xanım, hardan zəng edirsiniz? Mən Bakıdan. Bakıdan zəng edirsiniz. O zaman tez deyim, mobil nömrədən zəng edirsiniz. Nesquik uşaqları niyə bu qədər çox sevir? Çünki dadlıdır və Y vitamini və B5 vitamini ilə zəngindir. Uşaqlar vitamini bilməzlər. Yəni, içdiklərində körpə uşaqları o vitamini bilməzlər. Amma dadına görə həqiqətən də onu çox sevirlər. Təşəkkür edirəm zəngin üçün. Qalibsiniz. Bəli, Nesquik ona görə çox sevirlər ki, Nesquik dadlıdır. Gəlib inşallah Xəzər televiziyasından hədiyənizi aparacaqsınız. Çox maraqlı adı var idi xanımın. Amma mənim sualım hələ ki, cavab gəlməyib. O hansı yeməkdir? O yeməyin adı nədir ki? O yeməkdə qoyunun dərisini soyurlar. Həmin o dərinin içərisinə qoyunun ətini iri tikə şəkildə doğrayıb, kəkliyotusunu, duzunu, istiyotunu əlavə edirlər. Tərəvəz doğrayan tərəvəz də doğrayır və doldurur yenidən dərinin içərisinə, göndərir birbaşa kömür olan, köz olan çalanı quyunun içərisinə. Quyunun yox, təndirin içərisinə bişirir. Mən onu bir dəfə efirdə eləmişəm, Xızıda həmin qaydını hazırlamışam. İndi getdiyi yerdə qəşənir yoxsa quyunun içərisində deyək də, normal. Yox, quyu deməyək, çünki quyu biraz... Çalı olsun, yaxşı, dərin olur. Bir azacıq qazılmış bir yerin içərisində əlavə edib, üstündə torpaqla örtürlər ki, orada bişsin deyək. Aşıq ol. Kənanə, gəl bunların dəsturlarını bir daha denə. Pankeki mütləq deyək, çünki xanımlar evdə çox rahatlıqla hazırlaya bilərlər uşaqların səhər yeməkləri üçün. Necə hazırladı pankeki Kənanə? Qoy bir də desin, eşidək. Pankek hazırlamaq üçün 3 ədəd yumurta. Pankek hazırlamaq üçün 3 ədəd yumurta, pesok, 3 qaşıq qatıq, yarım stəkən təxmində zövqə görə süt, 1-5-6 qaşıq un, qabartma tozu və vanil. Qarışdırdıq. Biz ki, xəmiri kimi qatı bir xəmir oldu. Sonra az yağın içərisində yoxsa az yağın? Xeyr, az yağın içərisində 200-ünü də pişirdik. 200-ünü də qızardırıq və hazırdır. Bu dekoru siz özünüz etdiniz. Dekor üçün... Evdə xanımlar şəkər pudrası ilə sadəcə olaraq duş eləyə bilərlər. Sosdakı qarağat, qırmızı bir də qarağatdan istifadə elədim. Quş üzümü və qarağat. Başqa şeylərdən istifadə eləmələr, başqa meyvələrdən. Aha. Digəri bunda dəsturunda ilk zəhmət olmasa? Onu da dekor üçün gördüyünüz kimi qarağatlardan aşağısına da bişmiş qarağat, yuxarısına isə quş üzümü əlavə elədik. Bəli, quş üzümü əlavə elədim. Ananas içərisinə 3 ədəd ananas dilimi, 1 ədəd banan, pendir, krem pendir, və təbii kəsmik. Bir də kəsmik, yaxsız kəsmik. Hamısını blenderda qarışdırdıq. Soyuducuya qoydum. Bir az qatılanandan sonra tökdüm və bu formaya verdim. Bu çox rahat və çox xeyirli bir... Çox da dadlıdır. Nə deyək buna? Dessert deyək də. Çox dadlı və xeyirli dessertdir. Adı belə gedir, ananaslı muz və təbii olaraq orada meyvələri dəyişə bilərsiniz zövqə görə və mövsümə görə meyvələr də fərqli ola bilər. Akəmusu, siz sobaya göndərdinizmi? Mən sobaya göndərdim, bəli, bulkaları, fransız bulkalarını və fransız bulkaları orada qəşəyin bişməyində olsun. Onu biz necə hazırladıq? Əvvəl kremindən danışaq. Kremi üçün Səma götürdü 6 yumurtanın sarısını və 6 yumurtanın sarısını hər birinə 1 qaşıq olmaqla 6 xörək qaşığı şəkər tozu əlavə elədi. Bunu qəşən qarışdırdı, qarışdırıb ağardandan sonra üzərinə əlavə elədi. Nə? Heç nə. Südlə vanil qarışığını. Süd yarım litr idi, vanil 1 çay qaşığı idi. Südlə vanili. Bəli, amma isti süd. Qəşən istisi də əlavə elədi onun üzərinə və durmadan onu qarışdırdı. Bu qarışığı əlavə elədi 2 xörək qaşığı buğda unu, sonra bunu sobanın üzərində, odun üzərində qatlaşana qədər, sıyıq halına gəlinə qədər bunu bişirdi. Bişirib otaq hərarətinə gəlinə qədər bunu soyutdu, soyudandan sonra qat-qat xəmirin üzərinə çəkdi, onun üzərindən kişmişləri əlavə eləyib bunu rulet kimi bükdü. Bükülmüş həmin bu ruleti dondurucuda saxlayırsınız, bərkiyəndən sonra
Bunları elə rulet kimi, bax belə necə doğruyursunuz 1 cm qalınlığında. Qəşən eninə bunları doğruyursunuz. Eninə doğrayandan sonra kəsi isə aşağı olmaqla qoyursunuz küvetin üzərinə və sobada bunu bişirirsiniz. Bişəndən sonra da nuş edirsiniz, bu öz yerində. Qat-qat xəmiri hazırlamaq üçün isə nədən istifadə edirik? Bir stəkan su, oraya əlavə edirsiniz bir çay qaşığı. Soyuq su yoxsa? İlıq su. İlıq su. Bəli. Aha. Bir çay qaşığı limon şirəsi, bir çay qaşığı duz və bunu qəşəng qarışdırırsınız. Limon şirəsi olmasa limon duzunu istifadə edə bilərik. Onda yarım çay qaşığı limon duzu. İkisinin yerinə birini. Onda yarım çay qaşığı limon duzu və bir çay qaşığı da duz. Bunu qəşəng mütləqdir. Bunu qəşəng qarışdırırsan, həll edirsən ki, orada çöküntü verməsin. Çöküntü yoxdursa bu artıq hazırdır. Sonra 2 xörək qaşığı ərinmiş kərə yağını əlavə edirsən ora və bunun üzərinə 500 qram buğda onu əlavə edib xəmiri yoğurursan, 3 dəqiqə ərzində xəmiri yoğurub hazır vəziyyətə gətirməlisən. Kərə yağı da orada duru yağdır. Kərə yağı. Duru yağ olmaz. Yox. A, mən elə bildim duru yağını istifadə edir. Qəşəng onu yoğurursan, yoğurandan sonra duru yağ xəmiri gəlməyində kömək eləyir. Ona görə duru yağı ora əlavə eləmirik. Bizə bu xəmirin gəlməyi lazım deyil. Yəni qabarmağı lazım deyil. Deməli, əlavə elədik, bunu qəşəng xəmir yoğurduq. Yoğurulmuş xəmiri yumruq kündə şəklində olur. Üzərindən bir toplama işarəsi qoyursunuz və göndəririk onu soyuducuya. Soyuducuda bir yarım saat dincəlir. Yarım saat dincələndən sonra onun ortası vulkan qalmaq şərti ilə kənarlara doğru onu yayırsınız. Yayandan sonra orta bax belə şiş kimi qalır və həmin o şişin üzərinə döyülmüş kvadrat şəklində olan kərə yağını qoyursunuz və o kərə yağını xəmirlə pükürsünüz. Pükəndən sonra bunu yayıb 3 qat dalırsınız. Qatlayandan sonra 5 dəfə bunu 15 dəqiqə dondurucuda saxlamaqla çıxardıb yayıb təzədən qaytarırsınız dondurucuya. 5 dəfə. 5 dəfə. 5 dəfə mütləq. 5-ci də artıq 1 saat qalır. 1 saat qalandan sonra rahat onu istifadə edə bilərsiniz. Və onu istifadə elədim mən bugün bir bulka üçün. Bir də indi önümüzdəki günlərdə fərqli yeməklər hazırlanacaq qat-qat xəmirlərdən. Onda da istifadə eləyərik. Görün bunun vəziyyəti necədir. Aha. Hələ ki, bu bişməsində olsun. Mənə bir sual var oradan. Nə sualdır o? Aha, aydındır. Deməli, bir badımcan, sobada hazırlanmış badımcan salatı. Yəqin ki, söhbət köz salatından gedir, mangal salatından gedir. Səma desin, mən onu efirdə hazırlayıb göstərirəm. Badımcan salatının közləmə salatı mı? Badımcanı, pomidoru, biberi közləyin, sonra onu xırda-xırda doğrayın. Hətta badımcanın içərisində quyruq yerləşsiniz, çox yaxşı olar. Zövqə görə kimsə istəyirsə içərisində soğan və cəfəri əlavə edə bilər. Qız bilir də. Bax, nə deyirsən, hamısını bilir. Mən ama onu eləyəndə üzərinə limon da sıxıram. Amma sən bax bir məsələni demədin də. Ora bax, bir az qatırsan alma sirkəsindən, sonra qatırsan limon şirəsindən, duz, istiyot, bir də ki, sevgi, məhəbbət. İstiyotun ora mən qatmıram heç vaxt. Çünki biber istər-istəməz acılıq olur. Hətta istəyən acı biber əlavə eləyə bilər. Acı biberdən istifadə eləmirsən. Acı biber əlavə eləyə bilər. Çox acı biberdən istifadə eləyəndə o mangal salatının eləzisi olmur. Yox, bir dənə mütləq olmalıdır ki, bəzən acı biber istər. Yox, acı biberin var lap acısı, bir də var sadəsi, rəngi açıq olandan istifadə eləyirsən orada. Yaşıl? Yaşıl. Yaşılın açıq olanı. Aha, birə də əlavə. Bir də almalı piroqu denəsən o. Alma piroqunu mən alma piroqu axı çoxdur, fərqli fərqli. Alma yox, fərqli. Albalı. Albalı piroqu. İstənilən bir piroqu hazırlayıb, içərisində albalıları əvvəlcədən una və yaxud da... Misal üçün, mən nə qədər burada piroqlar hazırlamışam, biri yadında qalıb sadə dəsturlarda. Mən öz dəsturumu deyim də, 3 ədəd yumurtanı çalırıq, içərisində 1 stəkan şəkər tozu əlavə eləyirik, 3 yemək qaşığı duru yağ, 1 yemək qaşığı dolu xama və yaxud da qatıq, qabartma, vanil, 1 stəkan yarım da un əlavə eləyirik. Yaxşıca onu qarışdırırıq, daha sonra qabı yerləşdirirsiniz. Albalının tumunu çıxardırıq, quyruq suyu çəkilir, çünki o suyunu verir. Onu kartoşka, nə deyil, kartof nə idi, nişastası. Nişastasını biraz saxlayırıq ki... Un da olar. Un olar mı? Onu biraz xəmirləmə əmələ gəlməsin deyə. Sonra da yığın onu... Bir başa kekin üzərindən duğaya bilərsiniz, içinə qarışdırı da bilərsiniz və sobaya. Afərin. Qız, maşallah, maşallah. Sizin əsl mənasında kulinar olub. Bax, bunu mən alma piroqunda da eyni şey istifadə edirəm. Yəni, yerinə karamelləşdirilmiş almanı əlavə eləyəndə də alma piroqunda. Əslində, bütün bunlar əsasdır. Yəni, xəmir əsasdır. Əsası götürürsən, onun içinə istəyirsən böyürtkən əlavə elə, istəyirsən tut əlavə elə. Yeri gəlmiş ki, tutla çox qəşəng olur, ha.
Doğrudan. Tartutla pirokun bambaşka lezzet olur. Bir gün onu eləyim, mən heç yeməmişəm. Tartut və bir balaca darçın. Və onu unlamağa, nişastlanmağa ehtiyac yoxdur. Birbaşa oraya əlavə etsin. Tartutla darçın bir-birini tutur. Çox, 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 çox. Elə bizə necə? Elə bir datdır ki, elə bir ləzzətdir ki o. Heç vaxt ağla gətirə bilməzsən. Ən məşhur kulinarı gətir gəl Azərbaycana və darçınlı tutub ver ona, dadına baxsın. O heç vaxt deyə bilməz ki, burada nə var. Onu bir gün eləyin, laf maraqda qaldıq. Çox maraqlı dadı var, çox maraqlı da ləzzəti var onun. İnşallah bir gün hazırlayın, baxaq görək o necə olur. Və başqa, bir də ki, Səma, mənə bilsən nə dəsturundu nə? Yaxşı mayalı xəmirin dəsturundu nə? Allah! Keçin dəfə öyrətmişiz, deyəm görüm. Südün içərisində əlavə elədiniz mayanı, otaq temperaturunda olan. Yox, süd yox. Bilirsən, südü işlətmək bu şərt deyil. Onda adi xəmir eləyəcək. Adi sudan işlədir. Yəni, südü həyifdir xəmir əlavə eləmək. Niyə siz keçin dəfə alədiniz qəşəng oldu axı? Qəşəng olur, amma həyifdir da. Xəmir onsuz da qabaracaq, onsuz da bişəcək. Mayanı o zaman hazırlayın. Adi duz, su, ondan hazırlanmış xəmirin içərisində əlavə eləyin. Oldu, bitdi mayalı xəmir. Ya, indi oldu, bitdi ilə deyil. Orada incə nüanslar var. Mən mayanı demək əlavə eləyirik otaq temperaturunda suyun içərisində. Ora duz və şəkər tozu. Otaq temperaturu soyuqdur. Bədən temperaturu. Bədən hətta eyni şey deyil. Yox. Otaqda 23 dərəcə, 22 dərəcə olur. Hə, yəni barmağınızı salın, baxın orada. O suyun içərisində qoyun, qabarsın. 3 dəqiqə gəlməlidir o stəkanın içərisində. Daha sonra onu unun içərisində əlavə edin. Hətta mən sizə inandırım, 1 dəqiqə də gəlir. Amma yox, onu suyun içərisindən qatın. Sonra unu onun içərisində, suyun içərisində qatmaq lazımdır. Gəl belə eləyək. Mən durum bir maya hazırlayım və vaxta baxaq. Mən yox, elə sən hazırla. Neçə dəqiqəmiz var? Mayanı qabartmaq. Ümumiyyətlə, reklama nə qədər qalıb? Çatdırarıq. Gəl, gəl. 3 dəqiqə çatmarıq. Gəl, gəl, çatarıq. 100% çatarıq biz. 3 dəqiqə, amma o xəmir gəlməyəcək. Gələcək səma. Xəmir yox. Xəmir gəlməyəcək. Sadəcə olaraq biz xəmiri hazırlaya bilərik. Əsas maya. Sən bura isti su tök, amma bax bura qədər. Demək, isti suyun içərisində əlavə eləyəcək bir stəkanın içərisində olan mayanı. Mən deyirəm ki, maya 47-50 saniyə gəl. Bir dəqiqə deyək. Maya bir dəqiqə həll olur. Çox tökmə, çox oldu orada. Heç nə olmaz, biraz. Demək, sadəcə olaraq. Stəkan bunun içərisində getməlidir. Bax, soyuq su olan stəkanı qoyduq isti suyun içinə. Aha, eləyin partlamasını. 20 saniyə qalsın. Mən soyuducudan mayanı götürürəm. Normalda xanımların bir sözü var, həmişə xəmir gəlməyəndə deyirlər ki, bu satılan quru mayalarından alınmır. Amma əslində də alınır, sadəcə olaraq onun stəkanda düzgün gəlməlidir. Soyuducudan mayanı götürdüm, gəl. Bu da quru maya da. Gəl yanına. Duz, biraz acıq da şəkər tozu. Aha. Bircə dəqiqə qalsın. Siz oradan saati qoyun, zəhmət olmasa. Tez vaxta baxırsınız. Artıq bir azacıq qalıb otaq temperatur olması üçün. Bir dəqiqəmiz var, bir dəqiqə çatarıq tam. Hoppa, barmağını sal, gör nəsə hiss eləyirsən. Yox, artıq otaq temperaturunda olur. O zaman əlavə edirsən ora. Bir azacıq maya. Maya, eyni qədər də şəkər. Duz əlavə eləməyəcək? Qəşən, yox, ehtiyac yoxdur. Qəşən bunu qarışdırırıq, ta həll olana qədər. Həll olmağı da ki, ayran suyuna oxşuyur. Əsas məsələ buradadır. Və yenə də həmin isti suyun içərisində gedir. Atı qabarın üzərində. Bitdi. Demək, bir sağollaşırıq, siz izləyirsiniz. Görün, bu gəlir yoxsa yox. Təşəkkürlər Kənanə, bugün də gəldiyin üçün var ol, çox maraqlı bir şeylər hazırladın, həqiqətən də. Və təşəkkür 1953 restoranına. Və təşəkkürlər şefimizə. Bizdən birbaşa sonra ölkədə baş verən bütün xəbərləri, doğru xəbərləri sizə çatdıracaq, Qəzər Xəbər efirdə olacaq. Qəzər Xəbərdən sonra sağlamlığı qorumaq lazımdır və sağlamlığı qorumaq üçün mütləq və mütləq həkim işinə baxmaq lazımdır. Sağ olun, sabaha qədər hələlik. Görüşmək nədilə. Özü bir elmdir. İndi anladım ki, su nə qədər vacib imiş. Həkim işi sizə yardımcı olacaq. Bu cavan oğlandan da, arıqlardan danışacaq. Birazdan ailənizin xəzəridir.